Şəki şəhərinin əsasən mərkəzi sayılan demək olar nəyə görə kolxoz bazarının giriş qapısının yaxınlığıdır. Yəni həmin yolun bərpası ilə heç bir adam, heç bir təşkilat məşğul olmur. Baxın görün nə vəziyyət var. Yəni şəhərə gələn əcnəbi qonaqlar və ya yerli qonaqlar mütləq kolxoz bazarına baş çəkirlər. Buyurun. Vəziyyətlə baxın. Deməli, təmirlə heç bir məşğul olmur. Buyurun, baxın. Bu vəziyyət nə vaxta qədər davam edəcək, hələ ki bilinmir.